Mövsümü 7-ci sırada bitirən Şamaxı büdcəsinə görə çempionatımızın ən kasıb klubudur. Cəmi 3 milyon manatlıq büdcə. Bu da elə dövlətin AFFA-nın vasitəsilə klublara ayırdığı dəstək puludur. Demək, əlavə bu kluba kimsə samballı vəsait xərcləməyib. Ola bilsin icra başçısı, Şamaxı rayon prokuroru, bəzən polis rəisi, vergi idarəsi hansısa məqamda müəyyən məbləğdə komandaya kömək edib, səfər xərclərinin qarşılanmasında falanda yardımçı olub. Amma belə peşəkar futbol klubu olmur. Bu üsulla komanda yaşatmaq qaldı 90-larda, 2000-ci illərin əvvəlində. Və maliyyəsi bu cür olan klubun mövsümü 10 iştirakçı arasında 7-ci sırada bitirməsi qəhrəmanlıqdır. Daha çox kimin sayəsində? Baş məşqçinin. Necə deyirlər, bir Ayxan Abbasov fərqi. Ötən mövsüm 1-ci liqanın çempionu kimi elitaya yüksələn Şamaxı FK gəldiyi yerə qayıtmamaq üçün böyük iradə, əzm göstərdi. İlk 2 turda cəmi bir xal qazanan Ayxan Abbasovun komandası sonraki 5 turdan 3-ündə qalib gəldi, ikisində heç oynadı. Bundan sonra komanda qara zolağa düşdü. Kubokda Şəmkir FK üzərində qələbəni nəzərə almasaq ardıcıl 11 çempionat maçında Şamaxı qələbəyə həsrət qaldı. Yalnız ilin son turunda Sabah üzərində 3-1 hesablı qələbə ilə bu qara seriyaya son qoydu. Yanvardakı dalbadal 3 oyunda məğlubiyyətlərdən sonra Şamaxının üzərində sanki əcəl fırlandı. 1-ci liqa komandaya gəl-gəl deyirdi. Yalnız bundan sonra Ayxan Abbasov komandasını toparlayıb ard-arda 6 oyundan cəmi birində uduzdu. Şamaxı liqada qalmaq uğrunda mübarizə apardığı rəqiblərdən Səbai ilə 4 oyundan birini qazanıb, ikisində heç etdi. Kəpəzi 4 dueldən ikisində məğlub edib, birində heç oynadı. Sumqayıtı isə 4 qarşılaşmadan 3-ündə qalib gəldi. Əsas rəqiblərə qarşısında qazanılan bu nəticələr Şamaxını nəinki elitara saxladı, hətta 7-ci yerə yüksəltdi. Üstəlik Ayxan Abbasov bu mövsüm ölkə futboluna 19 yaşlı Edgar Ədilxanov və 20 yaşlı Rüfət Abbasovun timsalında perspektivli gənclər qazandırdı. Növbəti mövsümdə isə həm Ayxan Abbasovun, həm də komandanın işi çətin olacaq. U21 milli komandamızın da baş məşqçisi olan Abbasovun iki işin öhdəsindən necə gələcəyini zaman göstərəcək. AFFA-nın yeni mövsümdə klublara maliyyə yardımını 3 milyondan 2 milyon yarıma endirdiyini nəzərə alsaq, Şamaxı normal heyət formalaşdırmada çətinlik çəkəcək. Bu mövsümki legionerlərdən 5-i artıq komandadan gedib. Onlardan xüsusən kapitan Leroy Mikes və komandanın ən çox qol vuran oyuncusu, bu günlərdə Zirə ilə müqavilə bağlayan Brahim Konatenin yeri görünəcək. Şamaxı FK böyük ehtimal bir neçə legioner əsasən də gənc yerli oyuncuların ümidinə qalacaq. Gənclərə üstünlük verəcəyindən komanda həm də U21 millimizin bazası da sayıla bilər. Millimizin baş məşqçisi Ayxan Abbasov üçün bunun yaxşı tərəfi odur ki, U21-in bir neçə oyuncusu Şamaxıda il boyu onun nəzarəti altında olacaq.